Hayırlı olsun. Qərbi Azərbaycan televiziyasının fəaliyyətə başlaması Qərbi Azərbaycan icmasının fəaliyyətində yeni mərhələnin başlanıcıdır. Çünki icma olaraq bizim əsas məqsədimiz son 200 ildə Qərbi Azərbaycanda baş verən hadisələri yeni ictimaiyyətə çatdırmaq və bu məsələlərin hamısını dünya miqyasında təbliğ eləməkdir. Elə hesab edirəm ki, Qərbi Azərbaycan həqiqətləri sırasında bizim tarixi torpaqlarımızdakı mədəni irsimizin ictimaiyyətə çatdırılmasında, tarixi torpaqlarımızdakı folklor mühitimizin, adət-ənənələrimizin son 200 ildə həmin ərazilərdə soydaşlarımıza qarşı həyata keçirilmiş etnik təmizləmə, deportasiya və soyqırımlarının geniş ictimaiyyətə çatdırılmasında televiziyanın böyük rolu olacaqdır. Elə hesab edirəm ki, erməni yalanlarının, erməni saxtakarlıqlarının sona qədər ifşasında Qərbi Azərbaycan televiziyasının böyük rolu olacaqdır və Qərbi Azərbaycan televiziyası insanlarımızın atababa yurtlarına qayıdışında, tarixi ədalətin bərpasında öz rolunu oynayacaqdır. Qərbi Azərbaycan televiziyası 1 avqust 2023-cü il tarixindən fəaliyyətə başlamışdı, lakin onlayn şəkildə belə deyək, dostlarımızın dəstəyi ilə fəaliyyət göstərirdi, lakin artıq Qərbi Azərbaycan televiziyasının yeni təchiz olunmuş binasından biz yeni efir siyasəti ilə efirə çıxacağıq və həftədə 3 dəfə 2 saat olmaqla həftədə 3 dəfə Azərbaycan dili, həftədə 3 dəfə rus dili, yəni həftənin 6 günü buraxılışlarla efirə çıxacağıq və ingilis dilində həftə ərzində yarım saatlıq buraxılışımız olacaq həmçinin. Bununla yanaşı biz ənənəvi verilişlərimiz olan müzakirə vaxtı, xəbər vaxtı ilə yanaşı yeni verilişlər əlavə eləmişik. Məsələn, Ulu Öndər və Qərbi Azərbaycan verilişi, ümumili liderin Qərbi Azərbaycanla bağlı fəaliyyətindən, Prezident İlham Əliyevin Qərbi Azərbaycana bağlı gördüyü işlərə dair Qərbi Azərbaycana doğru, ardınca insanlıq əleyhinə, soydaşlarımızın başlarına gətirən hadisələrlə bağlı insanlıq əleyhinə verilişi, daha sonra Qərbi Azərbaycanın maddi mədəni irsindən bağlı addım-addım Qərbi Azərbaycan, Qərbi Azərbaycan ləzzətləri, ədəbi İrəvan və s. kimi verilişlərlə Qərbi Azərbaycan televiziyası öz yayımını davam edəcək. İnşallah ki, Qərbi Azərbaycandan yayım olmaq qismət olar televiziyamızın verilişlərini.